Hər vaxtınız xeyir olsun, Doğma kanalın daimi və dəyərli izləyiciləri. Bu andan etibarən Gənc Ömrün gündəliyi verilişinin daha bir buraxılışı ilə sizin qarşınızdayıq. Qeyd edeyim ki, kanalımızın çoxsaylı izləyiciləri və verilişimizin daimi tamaşaçıları Gənc Ömrün gündəliyi verilişinin missiyasının nədən ibarət olduğunu daha yaxşı bilirlər. Ancaq buna baxmayaraq, bizə yeni qoşulan tamaşaçılarımız üçün bir daha xatırladım ki, biz bu verilişimiz vasitəsilə Muxtar Respublikamızda yaşayan, fəaliyyət göstərən və çoxşaxəli fəaliyyətləri ilə dövlətimizə və millətimizə faydalı olmağa çalışan gənclərimizi siz tamaşaçılarımızı çəkib göstərməyə çalışırıq. Qeyd edim ki, bugün haqqında danışacağımız gəncimiz Naxçıvan Universitetinin İdarəetmə Fakültəsinin dekan müavini, Universitetin Tələbə Gənclər Təşkilatının sədri, həmçinin Muxtar Respublikamızda çoxsaylı intellektual oyunlarda təmsil olunan və Xəmsəçi Gənclər Ordusunun üzvlərindən biri kimi tanınan Tural Məmmədzadədir. Onun gənc yaşda qazandığı uğurlardan xəbərdar olmaq istəyirsinizsə, Gənc Ömrün gündəliyi verilişini izləməyi unutmayın.